Burada durup cemaate demeye evvelinde ki, kardeş korkmayın, burada vaksinler filan kadar sınav keçirilir, filan kadar bunun riski azdır, birinci vaksinde özüne vurdurmak evvelinde. Deyir, narahat olmayın, kim ölse pulunu verecek. Evet, tanır biz sen pulunu verecek daha. Ötən gün Səhiyyə Naziri Oktar Şirəliyev və Təbbi İdarəyə Heyətinin sədri Ramin Bayramlı Azərbaycana gətirilən yeni vaksindən ilk istifadə edən şəxslər kimi vaksinasiya olundular. Vaksin nə qədər önəmlidir və kimlər vaksinasiya olunmalıdır? Cəmiyyətdə bu haqda bir mənalı fikirlər yaranmayıb. Səbəbi isə Təbbin verdiyi qeyri-peşəkar açıqlama olub. Belə ki, Ramin Bayramlı açıqlamasında bildirdi ki, koronavirus əleyhinə peymətdən istifadə zamanı ölən şəxslərin ailələrinə və əmək qabiliyyətini itirən şəxslərə müəyyən müavinətlər veriləcək. Yox, mən vurdum ya, yox. Mən sağlamam. Nə vurduram? Azərbaycanda ilkin mərhələdə əhalinin 20% koronavirusa görə vaksinasiya olunacaq. Qanunçu məlumatına görə bunu Təbbi İdarə Heyətinin sədri Ramin Bayramlı koronavirusla mübarizə fonduna İctimai Nəzarət Şurasının virusa qarşı vaksinasiya məsələlərə bağlı iclasında deyib. Ramin Bayramlı bildirib ki, kimlərin vaksinasiya olunması ilə bağlı risk qrupu müəyyən edilib. O qeyd edib ki, bu həftə sonu strategi hazırlanacaq və ictimaiyyətə açıqlanacaq. Ramin Bayramlının sözlərinə görə risk qrupuna səhiyyə işçiləri, əhali ilə sıx təmasda olan hüquq mühafizə orqanları, eyni zamanda əhalinin yanaşı xəstəliyi olan hissəsi, o cümlədən dializ xəstələri, şəkərli diabet xəstələri, ürək qan damar xəstəlikləri, böyrək çatışmamazlığı olan və digər xəstəliyi olan şəxslər daxildir. Ramin Bayramlı vaksinasiya prosesinin könüllü xarakter daşıyacağını da nəzərə çatdırıb. Stat. Peyvənd olunmuş insanların donor olmasında heç bir problem yaranmayacaq. Statın sonu.